Mən Ağdamdan 15 yaşında çıkmışım. 44 yaşında geri döndüm. Səadət Məmmədova bugün bu torpaqlara 29 ildən sonra qayıdır. Gözləri dolmuş halda özüyle beraber apardığı Ağdamlı xatirələrlə beraber geri dönüb. O illərdən geri qalan təkcə quru torpaq və uçub dağılmış Ağdam canlanır göz önündə. Səadətin 15 yaşında qaçdığı küçələrin izi itib. Oynadığı bağ və bağçada tikanlı gül bitib sanki. Çox duyğusaldır, çox həyəcanlıyam, çox qürurluyam və çox belə halbahal oluram necə deyərlər. Çünki mən çox yaxınlıqda cəmi 150 metro tərəfdə doğulmuşam və böyümüşəm İmarət məhləsində. Bizim bütün uşaqlığımız, mənim və bütün məhəllə uşaqlarının hamısının xoş günləri, görüb öyrəndikləri, bütün sevincli günləri, həyata baxışımızın formalaşması bu imarətlə xüsusilə bağlıdır. Mən bugün bu torpağa tək bir səadət olaraq gəlməmişəm. Bütün ailəm, bütün dünyadan köçmüş, məcburi köçkünlük zamanı dünyadan köçmüş nəsil köküm, qohum əqrabam adına gəlmişəm. Media nümayəndələri və deputatlar Ağdama səfər çərçivəsində Uzundərə kəndində olublar. Ağdamda birinci şəhidlər xiyabanı deyilən ərazidəyik. Mənfur düşmən daşı daş üstə qoymayıb. Həqiqətən də Ağdamda biz yol boyu gələndə müşahidə aparırdım. Bir dənə ev tapa bilmədi ki, orada belə deyik, daş daş üstündə qalsın. Bütün evlər dağıdılıb, hər tərəf tamamilə yerlə yeksan olunub. Elə dayandığımız qəbirstanlıqda da əslində heç bir başdaşı qalmayıb, heç bir qəbir qalmayıb. Sadəcə olaraq burada insanlar bəzi qəbirləri bax bu şəkildə belə deyək, yenidən bərpa eləyiblər, onu da addım sayı ilə. Bütün Cavanşir nəsli hamısı bax burada dəfn olunub. Yəni Pənaxandan sonra başlayaraq, çünki hamısı da gəlib babalarının yanına. İşğaldan azad olunmuş torpaqda olmaq bir çox hisslər verir. Vəla görürük dağıntıları, bu bir his. Anlayırsan ki, hansı adamlarla qiyamət gününə qədər qonşuluq eləyəcəksən. Və anlayırsan ki, hansı addımlar, hansı hərəkətlər eləməlisən ki, bundan sonra gələcək nəsillər də həmin qonşuluq eləyərkən işlərini bilsinlər. Bu hisslər, bu dağıntılardan doğan hisslərdir. Əlbəttə qürur hissi var. Torpaqlarımız məhz müharibə ilə, döyüş yolu ilə azad olundu. Bu qürur verir. Gələcək nəsillər üçün şərəfli bir tarix yazdı bizim şəhidlərimiz, qazilərimiz. Cənab Prezident Ali Başkomandanın rəhbərliyi ilə